Salam dəyərli müəllimlər, dünən biz sizə sınaq təqdim etmişdik. Hal-hazırda həmin sınağın izah videosunu çəkməyə çalışacağıq. Demək, bu videoda nə görəcəksiniz? Yəni, burada mən riyaziyyat sualların Rasim əlim izah edəcək, onlara toxunmuram. İzahdan öncə bəzi şeylər deyəcəm, yəni reklam hissəsini deyəcəm. Demək, bizim qruplarımıza qoşulmaq istəyənlər, yəni Rasim Aliyevin qruplarına qoşulmaq istəyənlər qəbul qabağı tövsiyə eləyirəm. Həmişə tövsiyə eləyirəm, indi daha çox tövsiyə eləyirəm. Niyə? Çünki bütün izahlar açıqdır, hamısını birdən görürsünüz və bu daha yaxşıdır. Harada, hansı mövzularda boşluğunuz var, harada zəifliyiniz və onları özünüz rahatlığına görüb həll eləyə biləcəksiniz. Eyni zamanda həm sınaqlar çoxdur, həm də sınaqların izahları, daha doğrusu, yəni izah olunmuş testlər daha çoxdur. Qoşulmaq üçün Rasim müəllimin dərslərinin 077-325-7077 ilə əlaqə saxlaya bilərsiniz. Yerəcəmsən Rasim Aliyevin bir neçə gün sonra satışa çıxacaq riyazi məntiq məsələlərlə bağlı kitabını da qəbul qabaq alıb istifadə edəsəz, daha çox fayda əldə eləyə bilərsiniz. Və bizim bir neçə gün sonra inşallah mətn kitabımız istifadənizə veriləcək ki, mətn testlərini inşallah oradan işləyəcəksiniz. Ona hələ ki dəymirəm. Və son olaraq iyun ayının, iyun vurğu ikinci hecanın üzərindədir. İyun ayının onuna qədər təkrar qrupumuz açılacaq ki, bu qrup nədən ibarətdir və bu qrupa siz iyun ayının 10-undan sonra da qoşula biləcəksiniz. Amma daha tez qoşulmağı tövsiyə edirəm, niyəsin sonra biləcəksiniz. Nə deməkdir bu qrup? Qrup dərsə başlayan kimi nə edəcəksiniz? Fonetikadan tutmuş morfolojiyə qədər, yəni dərs iki hissəlidir. Fonetikadan tutmuş morfolojiyə qədər bütün mövzular açıq olacaq. Fonetikadan morfolojiyə. Hara istəyirsən, bax, yəni sən boşluğun feildə də problem yoxdur, feili gözləmə. Dur, günü bu gündən feilə bax. Sənin boşluğun zərfdirir, sən zərfə bax. Kim hara istəyir, baxa bilər, problem yoxdur. Həftədə 2 və ya 3 dəfə qrupu açacaq, kimin hardan sualı varsa verəcək. Məlim, onda qarşılıq düşəcək, düşməyəcək. Niyə qarşılıq düşməyəcək? Deməli, qarşılıq olmamasından ötürü, daha doğrusu, bunun üstün cəhət o olacaq ki, biri zərfdən sual verəcəksən, zərfdən nəsə öyrənəcəksən. Biri deyək ki, feildən sual verəcək, oradan nəsə öyrənəcəksən. Bu qrupa kim daxil ola bilər? Adı üstündə təkrar. Yəni, bu adam proqramı bir dəfə keçib, bitirib və müəyyən yerə qədər gəlib, bu adam qoşula bilər. Yox, mən sıfırdan istəyirəm, bağışla, yəni, biraz gözləyərdin, yul ayında qoşularsan. Yəni, sənə aid deyil bu qrup, yəni, bu başqa bir şeydir. Yəni, elə adam bir deyir, gələr, girir qrupa, sonra başlayır, həməli, mən qarşıq gəlir, gələr də sən qarşıq, sən dünənə qədər yatmışdın ki, ana dilidə nədir ki, oxuyacam, yəni qəbulu ay yarım qalmış, təpən haqqı oxuyasan buralarda o. Yəni, mən 10 ildə öyrənəm, qutaramıram, sən ay yarım öyrənəsən, yəni, çətin şeydir, öyrənmək o qədər də asan deyil, ay yarımda, o zaman o adam öyrənək ki, ay yarım bir müəllimlə danışar, hər gün gedər müəllimin yanına, hər gün müəllim onu öyrədər lazım olan şeylərə, o adam bəlkə də gedər imtihanda nəsə yaza bilər, bu başqa şeydir, amma mənim dediyim, aid misal üçün, bu adam 17 yazardı öz gücünə, gəlib burada deyək ki, özünü təkmiləşdirib 19 yaza bilir, 20 yaza bilir. Yəni, burada məqsəd budur. Həftədə 3 dənə sınaq veriləcək, 3 dənə sınaq. 3 sınaq və izahı 2 dəfə canlı yayım. 2 dəfə həftənin 2 günü canlı yayım. Ola bilər həmin canlı yayında sınaq izah edirik, ola bilər sadəcə sual cavab olunur və s. 3 dəfə canlı yayım. Yox, Ayşə mənim demiş ki, onları tərsinə deməyim. 2 dəfə canlı yayım, 3 dəfə sınağımız olacaq. Bu belə. Bir də onu köhnə qruplarımıza deyim ki, yəni bu canlı yayımlarda siz də iştirak eləyəcəksiniz. Yəni daha oradan çıxıb təzədən gəlib bura qoşulmayın. Yəni artıq xərc çəkməyin. Onu bəri başdan deyim. Yəni siz öz qrupunuzda qalın. Yəni sizin oradan çıxıb gəlib bura qoşulmağınıza bir ehtiyac yoxdur. Yəni orada öz qaydasına dərslərinizə davam edin. Belə, təkrar qrupunda ödəniş hansı formada olacaq, necə olacaq, onu mən Nilfər xanıma bildirəcəm. Siz özünüz orada məlumat alıb qoşula biləcəksiniz. İki hissəli olacaq dediyim kimi, bir hissəsi morfolojiyə qədər, morfolojiya daxil, yəni fonetikada morfolojiya daxil açıq olacaq, girib onu işləyəcəksiniz. Və daha sonra onu bitirəndən sonra birinci hissəni keçəcək ikinci hissəyə, təzən ikincisi yenə tam videolar
açıq olacaq, onu da görəcəksiniz. Və bu qrupda da təxminən 300-400-ə yaxın mətn testi görəcəksiniz. 300-400 mətn. Demək, həftədə 3 dəfə sınav, 2 dəfə canlı, 400-ə yaxın da ümumi mətn. Və təxminən ümumi olaraq 50-dən çox sınav. Yəni, bunu mənə desəydilər, elə videonu dayandırıb yazarım ki, bağışlayın, qrupda yer varsa zəhmətiniz mənə əlavə edin. Bağışlamayın, mütləq mən qrup əlavə edin. Ya Allah, getdik. Bu dediyim yetim filologlar deyir ki, mənim bəbiz sizə də aiddir. Amma sizin videoda ayrıca danışacağım bunu. Ya Allah, başladıq. Burada görün vaxt gedirmi? Həh, mən, biz sınağı vaxtla vermişdi, bilmirəm, indi burada vaxt gedir, yoxsa yox. Burada göstərmir, yoxsa göstərəcək? Həh, həll eləyən kimi göstərəcək. Gənc. Testdən ulduzlu, hə, ulduzlu bölmədə ad yazmalıyam. Bura nəsə ad yazaq? Nə yazaq? Hə. Yazdım da, başqa nə istəyir? Cavab verə bilərəm. Hə, indi cavab verə bilərəm. Və vaxtım da imtihan başlandı. Uğurlar, vaxtım da getdi. Gördünüz? Vaxtım getdi. Cavabımı dəyişdirəcəm. Fikir verməyin. Siz də mənlə paralel çalışın bu sınağı işləyəsiniz. Bismillah dediniz. De də. Mən demirəm. Gözüm aydın. De. Sadə sözləri müəyyən edin. Sadə sözləri müəyyən edin. Böyürkən sözü. Elə, sadə sözdür, böyürtkən adam böyürtmür, ona görə və yaxud böyründə tikan bitmir, hoqqa çıxartmayaq. Deməli, bu nədir? Sadə bir sözdür. Qızarmaq, qızmaq sözündən yaranmır. Doğanı qoyursan qazın üstünə, düzdür, qızır, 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 nə olur? Heç nə, buxarlanır, yanır, nə bilim, qayna gəlir, qazanı başına keçirdir, hər nəsə olur, axır. Qısası qızarmır. Su qızır, qızır, nə olur? Buxaranı, qızarmır. Yəni, qızmağın sonu qızarmaqla nəticələnmir. Yaxşı mı? Yaxşı. Bu da oldu sadə söz. Fərri və yaxud fərsiz. Bu sözlər də sadə sözlərdir. Dilimizdə fər deyə söz yoxdur. Məlim, ərəb dilində var. Dedim, axı, dilimizdə. Sənin dilin ərəb dili deyil, axı. Yaxşı mı? Dilimizdə fər deyə söz olmadığı üçün bu sözdə nədir? Sadə sözdür. 1, 2, 3. Ona görə siz G variantını götürməlisiniz. İnanc sözü inanmaqdan yaranıb, bikef sözü kefdən yaranıb. İnanc və bikef sözləri də düzəltmədir. Bu get. Görək neçə düzüm çıxacaq. İşləyək bir yerdə, nəticəyə də baxaraq. Bütün sınaqları inşallah sizə belə vaxtla təqdim edəcəyik ki, adam var ki, super bilir, nə olsun? Yəni, kursa gedir, yaxşı yazır, filan yerə gedir, yaxşı yazır, amma gəlir, qəbulda yaza bilmir. Niyə? Çünki vaxtla işləməyib, problem odur. İndi mən burada vaxtım qalacaq, çünki mən riyaziyyat işləməyəcəm, amma siz riyaziyyat işləyəcəksiniz. Biri heç bir sözlə eyni köklü ola bilməz. O söz eyni köklü ola bilməz ki, sadədir. Yaxşı mı? Yəni, sözün eyni köklü olmasına ötürü nə lazımdır? Düzəltmə olması lazımdır. Qazamaq sözü qazmaqdan yaran, yəni qazırsan, sonra qazıyırsan, düzəltmədir. Xoşlamaq sözü xoşdan yaranıb, bu da eyni köklü ola bilər, misal üçün, naxoş. Qısqan sözü qısqanmaqdan yaranıb, yəni düzəltmədir. Qısası, mən sadə söz axtarım. Qoltuq sözü qoldan yaranıb, qoltuq qoldan yaranıb. Tuk şəkilçisi var, var. Başqa söz yarada bilərsiniz. Bəzi şəkilçiləri var ki, onlar qeyri məhsullardır. Onların bir neçə söz yaratmaq olur. Və bəziləri var ki, bir söz yarada bilirsən, ikincini yarada bilmirsən. Bu da belə. Oğurluq sözü sualar incədir və qəlizdir. Razıyam. Yadınıza qalsın, dilimizdə oğurluq sözü yoxdur. Oğurluq sözü yoxdur. Belə bir şey yoxdur. Oğurluqdur, oğurluq, bax, oğurluq. Kimi təhlil eləsən, yandır, olmaz. Çünki dilimizdə oğur sözü yoxdur.
uğurluk, uğurruq sadə sözdür. Yaxşı, yadda qalar, qalar. Getdik. Növbəti sual. Hansı cümlədə zaman zərfi işlənmiş deyil? Gələndə deyərsən. Nə vaxt deyərsən? Gələndə. Amma nə zaman sualı olsa belə gələndə nədir? Deməli, gələndə gəlməyəndə. İnkar. Fail deyəni. Getdi. Zərf olmaz. Hər gecənin bir səhəri var. Nəyin bir səhəri var gecənin? Nəyi var səhəri var? Nəyin və ya nəyi sualı verdim mi? Verdim. Zərfə nəyi sualı verə bilərdim? Olmaz. Deməli, gecə və səhər sözləri burada necə işlənib? İsim kimi işlənib. Bu da getdi. Bayaqçı yadımdan çıxmır. Nə yadımdan çıxmır? Və yaxud hansı yadımdan çıxmır? Bayaqçı. Bayaq sözü zərfdir. Bu heç. Bayaq deyil axı. Bayaqçıdır bu. Ona görə də bu nədir? Sifətdir. Dünənkidir, bayaqçıdır, əvvəlkidir, sonrakidir. Bu tip sözlər sifətdir. Çıx şəkilçilə zərfdən sifət düzəldir. Səndən sonra kimsə gəlmədi. Sonra zaman bildirən qoşmadı. Nəyə qoşulub? Dandən çıxışlı halına qoşulub. Salam. Sən buna belə bax, qoşmadı. Sən onu zərf kimi götürəməsən. Haradan bilirsən? Bax, bu dandənə qoşulmağı ilə bilirsən. Cavabımız nədir? Tezdir. Salam. Antonim nədir? Gecdir. Məsələn, elə bununla da bilmək olur. Mənə bir sual verə bilmirəm. Ehtiyac yoxdur ona sual verir. Məcbur deyilsin ki, sual verəsin. Nəyinsə tez olmasın və yaxud gec olmasın bildirir. Zamanı bildirir. Növbəti sual. Bunu işarə eləyək. Uyğunluqdur. Uyğunluqdur. Sözünün tərkibində neçə leksik şəkilçi vardır? Sözün kökü uyumaqdır. Əməlim uyumaq nədir? Bir-birinə uyumaq da uyur. Bir-birinə uyğun gəlir mənasında. Uyğun feildən sifət düzəldir. Uyğunluq, uyğunluq düzəltmə durda. Qramatik. Deməli, neçə dənədir? 2 dənədir. Burada nə olacaq? 2. Düz yazdım, düz yazdım. Şamxal evdən qaydanda atasının tapşırdığı əşyalar yerində yox idi. Yox idi. Nə əşyalar? Harda yox idi? Yerində. Hansı əşyalar? Atasının tapşırdığı əşyalar yerində yox idi. Nə zaman? Şamxal işdən qaydanda. Axır ki, bu işarəni düz çəkdi. Görürsünüz, işarəni düz çəkəndə qarışır alın bir-birinə. Düzdür? Düzdür. Deməli, nə yoxdur burada? Tamamlıq yoxdur. İşarə eləyək. Hansı sözün tərkibində qramatik şəkilçi olduğunu dəqiq müəyyən etmək olar? Azan sözü iki cür olaraq. Azan, iqamə, namaza çağırır. Azan. Bu, düzdürmü? Bir də yolunu azan. Düzdür? Azan. Dəqiq müəyyən eləyə bilərsən, eləyə bilməzsən. Çünki iki cür işlənir. Sən elə söz götürməlisən ki, iki cür işlənməsin. Yəni, bunda qramatik ola da bilər, olmaya da bilər. Yəni, ola da bilər versiyası varsa, daha doğrusu olmaya da bilər versiyası varsa, onu götürmürsən. Bu getdi. Asan, gəliz, asan. Bir də göydən asan, asmayan. Bu da. Bir dəfə belə olur, bir dəfə belə olur. Yayım. Yayım başladı, canlı yayım başladı. Olur. Gördünüz, düzəltmə oldu. Burada heç qramatik yoxdur. Birində də belə olacaq. Yay, ım. Mən, çörəyə, yuxanı, yayım. Düzdür. Böyrə qısa pişirəndə heç yuxa yayımsız. Məlim, yayımırıq ki, lavaş hazırlıq elə qoyuruq. Məlim, mən pişirə bilmirəm.
Yaxşı edirsən. Nə oldu? Dərs oxuma, testi yaza bilmə, börək pişirə bilmə. Nə bilirsiniz? Baxım. Bax, baxım. Nə edim? Baxım. Düzdür? Qramatik. Bir də baxım. Yəni bu insanın baxıma ehtiyacı var. Bu da getdi. Yəni qramatikəm var, həm də yoxdur. Bir daha bir məna da var, bir məna da yoxdur. Qalası. Bu sözü iki cür yazıram. Bax. Qalası. Bir dənə də yazıram qalası. Bu söz iki cür işlənə bilər. Biri, misal üçün, qız qalası. Burada qala, bu da sı. Oldu mu? Mənsubiyyət. Düzdür? Bir də deyirəm ki, burada qalası bir adam yoxdur. Qalacaq bir adam yoxdur. Ası. Qramatik. Gördünüz? Qramatik şəkil üçün olduğun dəqiq müəyyən eləyirəm. Yəni, qramatik var. Demir ki, hansı şəkil üçün olduğun dəqiq müəyyən etmək olmur. Deyir, qramatik olun. Belə də qramatik var, belə də qramatik var. Hər iki vəziyyən, hara fırasın, nə təvrəyinizdir, təhlilə qramatik var. Amma baxımdır, yayımdır, asandır, azandır bu sözləri elə təhlil eləyərsən ki, orada qramatik olmaz. Amma bunu necə təhlil eləyirsən elə qramatik olacaq. Bəs, biraz düşündürücüdür. Yəni, deyərdim ki, filoloq səviyyəli sualdır. Mən asan gəldin, sən asan gəldin, daha sən kim fikirləşə bilmir ki? Uşaqların Nuraydan inciməsi onun kövrəlməsinə səbəb oldu. Oldu, səbəb oldu. Nə? Uşaqların Nuraydan inciməsi var. Uşaqların Nuraydan inciməsi. Düzdür. Nəyə səbəb oldu? Onun kövrəlməsinə. Mübtəda, tamamlıq, xəbər. Mübtədanın ifadə vasitəsi. Üçüncü növdənin söz birləşməsidir. Tamamlığın ifadə vasitəsi. Üçüncü növdənin söz birləşməsidir. Yəni, isim birləşmədir. Xəbərin ifadə vasitəsi. Heçin adi. Mürəkkəb, feil. Cavab? Y. Bunu da belə işarələyirik. Y. Demək. Biri frazioloji birləşmə kimi işlənə bilər. İzah eləməkdə ağlında nə var? İzah. Diqqətli olun. Məyus eləməkdə ortada nə var? Məyus. Məyus olan bir insan var. Dua eləməkdə ortada nə var? Dua. Viran eləməkdə ortada nə var? Viran. Amma sifət eləməkdə ortada sifət yoxdur. Deyir, nə sifət eləyirsən mən? Sifət eləmək. O insanın səndən narazı qalmağı, o insanın səndən inciməkdir. Yəni, ortada lazım olan bir sifət yoxdur. Şəhəşiyyüz nə deməkdir? Məlim, sifətin belə deyir, məsələ orada sifət deyil də. Bizə çatdırılmaq istəyən orada sifət deyil. Amma dua eləm, misal üçün, filan kəs dua eləyir. Bizə əsas ortada duran nədir? Dua. Filan kəs izah eləyir, ortada duran nədir? İzah. Filan kəs, nə biləm... Qarğış eləyir, ortada duran nədir? Qarğış. Amma sifət eləyir də ortada, yəni ağla gələn sifət deyil. Sən ağlıba gələni düşün. Yaxşı? Ağzıba gələni düşün. Ağlıba gələni düşün. Necə? Dediyim ki, izah eləmək deyəndə ağlına nə gəlir? İzah. Dua eləmək də ağlıba, dua gəlir. Qarğış eləmək də ağlıba, qarğış gəlir. Sonra, amma sifət eləmək də ağlıba, sifət eləmək mənim ağlıma gəlir. Da mənim problemim deyil. Yaxşı, oldu nə? Sifət eləmək, frazioloji birləşmə ola bilir. Məlim, ol, et, elə ilə frazioloji olmur axı, bəzən ola bilir. Ağ eləməkdir, sifət eləməkdir, baş aşağı eləməkdir. Bu tip sözlər də ola bilir. Gül isminə qoşulmaqla eyni kökü sözlər yarada bilən şəkilçiləri müəyyən edin. Yaxşı sualdır, filologların. Kitabını atmışıq bunda. Gül isminə. İsminə. Demək, bunların hər biri gül sözünə qoşula bilər. Qısası səndən nə soruşur? Sənə deyir ki, hansı şəkilçini gül ismini artıra bilərik də? Bu qədəbəsdir. Güldan. Heç mənasını da bilməyə ehtiyac yoxdur. Güldan. Güldan nədir? Gül qoyursan. Düzdür, gülü qoyursan. Güllük nədir? Gül olur orada.
festivalın birine çıktı. Heç burada belə deyim, qeyri-adi bir şəkilcini artırma, fərqləndirmə falan da lazım deyil. Bu qədər bəsdir. Qoy. 1 2 Görə neçə düzüm çıxacaq, həyəcanlıyam. Hər kəslə salamlaşdı və o birdən kimisə görüb təəccübləndi. Xəbərin ifadə vasitəsi qurursa, düzəltmədi xəbərlərin. Bax, salamlaşma, salam, salamlamaq, salamlaşmaqdır. Təəccüb, təəccüblənməkdir. Düzdür? İçində leksik əkilci var mı? Var. Nə olacaq? Düzəltmə. Xəbərin ifadə vasitəsi qurursa, düzəltmə feillərdir. A getdi. Tabis mürəkkəb cümlədir. Sənan hər kəsə salamlaşdı. Bilməyən şəxs cümlə. O birdən kimisə görüb təəccüblənən iki cümlə. İki cümlənin birləşdirəndə olacaq nə? Mürəkkəb cümlə. Tabesiz olduğun və ya tabeli olduğun hardan biləcəksiniz? Deyim. Sənan hər kəsə salamlaşdı. Bitdi. Bu cümlə olmasa da sən bu cümləni başa düşürsən? Başa düşürsən. Və yaxud indi deyirəm ki, o birdən kimisə görüb təəccübləndi. Bu sənan olmadan, yəni sənan iştirakı olan cümlə olmadan sən bu cümləni başa düşürsən, başa düşürsən. Yəni o birdən kimisə görüb təəccübləndi. Yəni görsən, bu cümlənin buna təsiri yoxdur. Bunun da ona təsiri yoxdursa, tabi siz tabi deyil, tabi döyü. Yaxşı? Nə olacaq? Demək, tabi mürəkkəb cümlədir bu. Amma deyirəm ki, görürsünüz? Əməllim nə deyində? Bax, bu tabi mürəkkəb cümlədir. Deyirəm ki, ardın istəyirsən məndən. Çünki mən deyirəm ki deyəndə cümləm tam deyil. Aydındır? Cümləm tam deyil. Deyirəm ki, deyir ki, ağlımda həştətdən sual qalır. Nə deyir? Görürsünüz? Bu tabelidir. Yəni, ikinci olmadan birincini tutmuş. Deyirəm ki, oxu. Görürsən, bu oxu olmadan baş cümlədə olan fikri tuta bilməyəcəksin. Bu. Baş cümlədə olan fikri tuta bilməyəcəksin. Deyirəm ki, ardı gəlməsə bilməyəcəksin ki, mən nə deyirəm. Yaxşı? Əssəlam. Tabel öyrəndirsin. Bu da getdi. Hər iki cümlədə əvəzli var. Burada hər kəs, burada kimsə. Sonra nümunədə qoşma və bağlayıcı işləmişdi. Qoşma bir də budur burada. Hər kəs ilə salamlaşdı. Bağlayıcı da budur. Və sonra hər iki xəbər eyni mübtədə aiddir. Bax, bu biraz incə məsələdir. Diqqətli olun. Sənan hər kəslə salamlaşdı. Və o birdən kimsə görüb təəccübləndi. Düzdür. Salamlaşan da, təəccüblənən də sənandır. Məsələ, eyni adam tərəfindən icra olunub demək deyil. Yəni, bu salamlaşan da, təəccüblənən də eyni sənandır, ama billi də sənandır. Düzdür? Amma bizə deyilən o deyil. Hər iki xəbər eyni ümbdədə aid deyil. Hər iki xəbər eyni ümbdədə o zaman aid olar ki, cümlə sadə cümlə olar. Bu xəbər, təəccübləndi xəbəri, bu mübtədəyə aid, buna, oya aid, bu. Bu cümlənin özünün mübtədası var. Bunun da özünün mübtədası var. Bu nətər gəlib ikisi birinə aid ola bilər, ola bilməz. Yəni təsəvvür edək ki, bir məhsulu eyni qiymətə Azərbaycanda da satırlar, Çində də satırlar. Eyni qiymətə, mümkün deyil, bilirəm. Yəni burada da eyni qiymətdir, Çində də eyni qiymətdir. Amma sən Azərbaycandan almırsan, gedib onu Çindən alırsan. Məntiqlidir mi? Xeyr, məntiqli deyil. O zaman sənin hərəkətin düz olar, düz olmaz. Hərəkətin düz olmadığı üçün sualının cavabı da düz olmayacaq. Yaxşı mı? Çalışın elə hərəkətlər eləməyin. Hamı yerli mal alsın, xeyr, vətənə qalsın. Hər iki xəbər eyni mübtəda yox, ayrı-ayrı mübtədalara aiddir. Cavabımız B variantıdır. Səhv yazılmış sözü müəyyən edin. Bax, dilimizdə sürət sözü də var, surət sözü var. Surət kopya. Düzdür? Bir də sürət. Bu sürət deyil ki, surətdir.
Sen, yani fakat dilimizde böyle bir söz varsa sen niye səhv götürürsün? Səhv götürmək olmaz. Dilimizde metin, tekst sözü de var. Metin sözü de var, dözümlü. Yani metin sözü olduğu için bu da səhv ola bilməz. Nəfis, gözəl sözü de var. Nəfs, tamah sözü de var. Ya mən niyə onu bunu səhv götürüm, onu düz götürüm ki? Sən nə bilirsən ki, burada sən tamahı yox, nəfsi yox, hədə tamahı yox, obrin deyirlər və yaxud obrin yox, bunu deyirlər. Bilmirik ki, sənə bu verilib, belə söz var, var qurtardı. Sürfə, o həşəratlarda olur, qurtlarda olur, nəsə, odur, bir də süfrə, o başqa var, ya bildiyim süfrədə, süfrəniz bol olsun. Sağ olun, həmin. Logarifm. A, yoxdur, eləməyim belə şey. Yaxşı, yaxşı. Hansı sözün yazılışı və deyilişi arasında fərqli məqam vardır? Hə. Övliya. Övliya. Deyilərə övliya. Övliya. Övliya deyil. Yəni, övliyadır bildiyimiz. Yəni, övliya deyil. Sən övliya. Filan şey belə oldu. Yəni, övliya deyil o söz. Övliyadır. Məsələn. Yazışı da, elişi de budur. Bəraət. Bəraət deyil. Yani yığına məcbur qoş bura. Yani ne məcburdur? Bəraət de. Bəraət. Müəmma. Yani bunu başqa deyilsin. Məmma deyilsin. Müəmma ne deyilsin? Şamaklar için deyil mi? Müəmma deyilsin. Hə. Uzun bir şamaklayayım ona göre. Situasiya. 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 Üstünü. Düzgündür. Silindir. Silindir. Silindir demək olmaz. Düzdür. Silindir. Bırak geçsin de. Yani silindir. Qoy geçsin. Saxlama silindir. Eləmin. Yaxşı. Əssalam. Amonim kimi işlənə bilmir. Başa düşürəm. Başa düşürəm, nə deyirsiniz? Məlum, bu nə suallardır? Bəziləri deyəcəm, nə primitiv sual. Amonim kimi işlənə bilmir. İki mənada düşün. Yaşlanmaq sözü, elə hazır, deməli, yaşlan versiyasında deyirəm. Boğazın yaşlanır, bir də yaşın artır, yaşlanırsan. İki mənada toxunmaq. Bu, toxunmaq. Bir də nəyisə, toxunmaq, toxunmaq. İkisinin də başlanğıc forması toxun deyil mi? Amonimlikdə müəyyən olur nə ilə? Başlanğıc forma ilə. Düzdür? Ona görə də yaşlanmağın deməli başlanğıc forması nəyə götürər? Yaşdan toxunmağın başlanğıc forması nəyə götürər? Toxun öz sınamda. Turşu. Turşu. Deməli turşumaq, belə qıfşıyıb, turşuyub. Düzdür? Turş sözündən turşu. Bir də alça turşusu. O da turşu olur. Nə oldu? Turşu. Üzdü. İsim. Hər iki versiyada düzeltmədi. Hər iki versiyada başlanğıc forma turşudur. Bu da amonimdir. Tər. Təzə. Bir də alın təri. Dərin və yaxud dərin. Vurğu fərqi olduğu üçün bu söz amonim ola bilməz. Həm vurğu fərqi var. Həm də qramatik şəkilçi ilə eyniliyi var. Yəni, dər sözündən dərin. Yəni, in şəkilçi ilə dərin formasına düşüb. Ona görə də bu söz amonim ola bilmir. Həm də vurğu fərq, həm vurğu fərq, həm də qramatik şəkilçi. İki dərdi var bu. Növbəti sual. Vermiş sözlərdən birinin vurğusu fərqli hecadadır. Olmaya. Məsələn, zahirən, yarmarka, serviz, serviz. Nədir serviz? Cehiz. Serviz, cehiz. Yaxşı, bildiyimiz o da qab-qaşa, qab-qacaq servizi, serviz o. Düzdür, vuruluşur.
sonuncu hecan üzərinə. Buna uyğun atlaz sözü də var. Atlaz. Atlaz. Serviz. Z hərfi əlifbada hardadır? Axırda düzdür. Demək, atlazla servizdə də bura düşür sonuncu hecanın üzərinə. Bu qayda deyil, sadəcə özümüzdən çıxartdığımız hoqqadır. Belə bir qayda yoxdur. Atlas və servis sözlərində vurğu düşür ilk hecanın üzərinə. Düz yazdım, məncə düzdür. Hansı söz saydan düzəlməyib? Çoxalmaq sözü, azalmaq, çoxalmaq, çox sayından düzəlib. Azlıq, çoxluq, az sayından düzəlib. Birincilik sözündə bir, birincilik. Birincilik de birinci sayından düzəlib. Çoxluq da yenə eyni ilə. Azaldır sözündə isə az sözün kökü. Azda nə yaran? Azalmaq. Düz. Azalmaq sözü az sayından düzəlib. Burada azalma bitmir axı. Azat. T var. Oldu. Qramat. İndi bax. Söz var belə. Az. A. D. Ir. Az sözün kökü feil. Al leksik. D leksik. Ir qramatik. Sonuncu leksik nəyə artırılıb? Azal sözünü. Azal sözü hansınız ki səsdir? Feil. Demək, nədən yaranıb? Feildən yaranıb. Bildiniz? Bildiniz? Bildiniz. Bildik. Bildik. Cavab oldu nə? A variantı. Pat edəcək. Mənim iyiymiş suallarımdan deyəsən bu. Hə, mətində həqiqi mənada işlənməyən sözü müəyyən edin. Oxuyaq da mətini. Nədir elə bunları tapıb oxuyaq da. Boz. Boz anı. Boz, boz, boz. Boz suxa. Rəngi boz da düzdür. Qara. Deməli, onun yumru, yumru da həqiqi mənadadır. Anla qara ləkə, durun da alında qara nöqtələr olur, ləkələr olur, həqiqidir. Diqqətlə, deməli, hanı diqqət? Löhə ağdı görmürəm. Diqqətlə baxır, diqqətlə süzür, deməli, nə olacaq bu da? Həqiqidir. Döymüşdülər, ara getdi. Görünür yazığı yaxşı döyüblər. Durun, döyüblər də. Şillə, təfi, yumru. Döyüblər. Düzdür. Qaçmaq. Rənci rufu da qaçmışdır. Qoyub üstə qaçır. Hara qaçırsa. Heç nə biz bugün məcaziliyi öyrənir. Yəni, rənci rufu, yəni qaçmaq bildiyimiz qaçmaq. Yəni, ayaqlan tık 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 bura-bura qaçırsın. Amma rənci qaça bilməz. Yaxşı. Olacaq bu nə? Məcazi. Cavab olacaq nə? D. Növbət sual. Evdə payt dərəcə. Mətnə aid hansı fikir doğrudur? Yaxşı. Yenə bu sualı oxuyaq. Bəs onun mətni oxumağın mənası yoxdur. İdeya deyil axı. Ona görə ehtiyac yoxdur. Hə, sizdə belə mətnlər var ha qəbulda. Yəni görürsüz, əslində mətndir, amma orada məcazilik, həqiqilik soruşur. Digərində məna ilə bağlı olmalıdır. Demək, mətndəki bütün fellər məcazi mənadadır. Xurcunu açanda, açanda həqiqidir. Sonra süfrə saldı. Sonra dürmək eləmək. Sonra yaddan çıxa. Hə, yaddan çıxma. Yaddan çıxartmaq nədir? Frazioloji birləşmə. Frazioloji birləşmə. Frazioloji birləşmə varsa, bütün sözlər məcazi mənadadır fikri səhvdir. Yəni, bir dənə söz, biri məcazdır, digərləri həqiqidir. Sonra, bütün feillər həqiqi mənada səhvdir. Məcazi var içində bir dənə. Bu da səhvdir. Mətnində frazioloji birləşmə işlənməyib, səhvdir. İşlənib yaddan çıxartmaq. Mətnində çox mənalı sözə aid nümunə yoxdur. Yəni, bu boyda mətn olur, orada da çox mənalı sözə aid nümunə olmaya. Elə, deməli, bir gözündə, bir də budur. Gözündə. Xurcunun bir gözü. İki dənə olur da, bir bu gözü, bir bu gözü. Bu göz deyil ki. Təsəvvür, xurcunun qaşı var.
Qaşlar demirəm də, bəlkə çatma qaşdı yazıq mənim kimi. Mətnə çox mənan sözə aid nümunə yoxdur dedik bunda. Ay, məlumatın da çarəsi var, mənlik deyil də, var, baxır adamına görə dəyişir. Eyni söz həm məcazi, həm də həqiqi mənada işlənir. Deməli, bax budur, göz sözü burada necə işlənib? Əlim ayağı məsdi. Gördü, bir gözündə, o bir gözündə, hə. Bir gözündə, bir tərəfində, bir də bir tərəfində, bir gözündə. Orada göz həqiqi yox, məcazi mənada işlənir. Görək, başqa göz var. Hətta çağa, arvad biraz, deməli, bir arvad tez ortaya süfrə saldı, üstündə çörəklərini kəsib uşaqlara verdi. Uşaqlar çörəyin arasına pendir doldurub, dürmədi, acından ölə. Biz özümüzdən də ac olduğumuzu yaddan çıxartdıq, uşaqların ac gözünə çörək yediyin rənglərin özünə gəldiyini görəndə ürəyimiz rahatlandı. Arvad başındakı şanımızın gözünün, hə, həqiqə, burada bildiyimiz gözü, gözün silə bilər, qaşını silə bilər və s. Deməli, nə olacaq burada? Göz sözü bir burada həqiqi, burada isə məcazi mənada. Eyni söz həm məcazi, həm də həqiqi mənada işləmişdir. Çox gözəl mətindir, həqiqətən çox gözəl mətindir. Yəni, öz hazırladığımız mətin deyə demirəm. Amma kifayət qədər informasiyası bol və öyrədicidir. Yəni, çalışın bunu, bu tip mətinləri işləyəsiniz. Haradan işləyəyim əli? Dedim də bayaq. A variantı. Yenə mətin. Bu il havalar tez istiləşmişdi. Dağın yuxarısındakı qar örtükləri, burada da səndən soruşan sözün antonimi yoxdur. Ehtiyac yoxdur, yəni burada da mətni oxumağa. Soyumaq. Havalar istiləşmişdi və ya soyumuşdu. Antonimdir. Gec. Tez və ya gec. Antonimdir. Kədərlənmək. Ana, sevinmək. Sevinmək. Mürsəl. Sevinirdi, yaxşı edirdi. Antonimi. Böyük. Balaca. Böyük. Bir də yuxarısındakı aşağı. Məlim, yuxarısındakı sözünün antonimi aşağı deyil ki, o yuxarısındakı bu da aşağı deyil. Niyə? Yuxarısındakı sözü hansı nitq səsidir? Sifət. Düzdür. Hə? Aşağı hansı nitq səsidir? Zərf. Şərh ehtiyacı var? Yoxdur. Antonimlər eyni nitq səsi olmalıdır. Bularsa fərqli qısələrdir. Yaxşı, yaxşı. Öz sənim cavab oldu nə? B variantı. Gəldik sonuncu mətnimizə. Hacı Əmrah Əfəndi, bunu oxumaq lazımdır, artıq mətni dərk eləmək lazımdır. Hacı Əmrah Əfəndi cəbələrin üstündən səssizcə addımlayıb yuxarı başa keçdi. Hər tərəfinə iri bir yastıq qoyulmuş döşəkçənin onun üçün hazırlandıq, demək bunun gəldiyini düşünüblər. Hazırlandığın yaxşı bildiyindən ev sahibinin təklifini gözləmədən kiçir əyləşir. Balışları qoltuğunun altına qoyub ayaqlarını uzadır. Mola Sadığın gözləri ixtiyarsız olaraq qonağın naxışlı yun corablarına salamat giyməmiş dikildi. Hansı bir qadınınsa səylə çalışaraq cəhd eləyərək toxuduğu corab təp-təzə idi. Lap yaxşı. Deməli, mətn əsaslanıb hansı fikri demək olar? Ev sahibi gözlənilməz qonağı yaxşı qarşıladı. Gözlənilməz qonaq deyildi. Yəni, onun üçün, deyirək burada, bax, döşəkçənin onun üçün hazırlandığını yaxşı bilirdi. Demək, bu gözlənilməz qonaq olamaz. Gözləyirlər bunu. Hacı Əmrah yenidən ailə qurmuşdu. Yəni, qadının toxuduğu corab təzədir. Bu demək deyil ki, yəni adam yenidən ailə qurub. Bu haqda bir informasiya yoxdur, bu da səhv fikirdir. Mollanın evi bir neçə otaqdan ibarət kiçik bir ev idi. Deməli, üstü səssizcə cəbələrin üstündə cəbələr varsa, bu bir otaqlı kiçik ev ola bilməz. Yəni, adama deyilə, bu qədər cəbə alansın, otaqı genişləndir. Adam yuxarı başı keçdi. Hər tərəfinə bir yastıq qoymuş döşəkçən, onun üçün hazırladığını yaxşı bilin, ev sahibinin təklifini gözləmədən keçib əyləşdi. Sonra... Və sən, ayrıca, yəni, otağın, evin neçə otaqlı olması haqqında da bir informasiya mətnində yoxdur. Bu da getdi. Ev sahibi gözləməz qonaq bu da dedi. Hacı Əmrah və Molla Sadıq bir-birini ilk dəfə ki, görürdülər. Bax, görürsən, burada deyir ki, təklifin gözləmədən keçir, əyləşir. Yəni, demək, bunlar tanıyırlarmış bir-birini. İlk dəfə görmürlər bir-birini, tanıyırlarmış. Və
deməli, ilk dəfə görmələrinə aid bir fikir yoxdur. Ona görə bu variantda götürmürük. Hadisələr baş verən zaman havalar soyuq idi. Hansı bir qadınsa sənlə toxuduğu deməli, gözləri ixtiyar sonra qonağın naxşı yun zorab. Yəni, zorab deyilsə başa düşmür. Sən bu istidə yun zorab niyə giyəsən ki? Yaxşı. Deməli, bu nədir? Buradan bilinir ki, hadisələr baş verən zaman hava soyuq idi. Demək ki, qış idi. Demək ki, payız idi, yaz idi, hər nə idi bilmirik. Hadisələr baş verən zaman, yəni bu danışılan hadisə baş verən zaman hava soyuq idi ki, bu kişi də corabla gəlib. Cavab olacaq A variantı. Bitdi. Qaydım sonra cavab yazım. Növbəti sual. Biri feil döy. Deyil. Güləyən, bax, güləyəndir, küsəyəndir, ağlağandır. Bu tip sözləri görən kimi vurun təpəsinə götürün sifət. Yaxşı, düşünmədən. Güləndir, küsəndir, inciyəndir, bunlar da içində feildir. Bu nə oldu? Sifət. Ağlayan antonim, ağlağan sifətdir. Ağlayan, ağlamayan. İnkardır işlərin rahatlığına nə olacaq? Feili sifət. Elə bu da feil deyil, bu cavab budur. Bu feil. Küsən, küsməyən. Feil. Qaçarkən, qaçmayarkən, gedə-gedə getməyə-getməyə. Bax, gedərkən. Deməli, inkardır işlətmənə bildi ki, bunlar feildir. Bu nədir? Sifətdir. Güləyən sözünü müəllim, gülməyən deyə bilərəm. Olar gülməyən. Gülməyən də gülməyən olur. Gülməyən sözü, bax, gülməyən. Bu söz gülən sözünü inkardır. Bunun inkardır. Da güləyən inkarı deyil. Yaxşı? Yaxşı. Başımızı yerləməyin. Bu da oldu nə? Güləyən. Vəssalam, mən 20 sualın, məncə, birini cavablandırır. Görürsünüz, bunun üstünün cəhət oldu ki, biri yadınızdan çıxır cavablandırmayanda da qayıdıb buradan tıq gəlirsiniz. Bunu cavab yazmışam. Biri səhv yazılıb, C variantı. Görün neçə düzüm olacaq. Suallar, deməli, Azərbaycan Natiq Vahidov, Riyaziyyat Rasim Aliyev, Günay Cəmalova. Burada, məncə, Ayşə Məlməndə sualları var. Ona görə də kiçik bir xəta var. Nəysə, bu belə sonra qaldı. Məncə, hər şey dedim. Sonda abunə olmağı, tıq eləməyi unutmursunuz ki, hər dəfə sınaqlarımız gələndə sizə bildirir ki, orada belə deyirsən, bildiriş düyməsi aktiv olur ki, sınav gələn kimi sənə mesaj gələr. Qorxma, pulu deyil. Bu qədər. Hamınıza uğurlar. Sağ olun.